Cəlilabad rayon Könüllü İctimai Nəzarət Təşkilatının sədri İrşad Ağayev. Mən hal-hazırda Cəlilabad şəhəri Heydər Əliyev prospektindəyim. Baxın, burada qar yağandan sonra küçələr təmizlənib. Baxın, görün də bu nə vəziyyətdədir. Hala 2 gündür burada vapşiyə maşın gedə bilmirdi. Təmizlik işləri görülməmişdi, qar təmizlənməmişdi. İndi biraz hava isti olduğu üçün biraz təmizlənib. Amma görün bu nə haldadır. Heç olmasa kommunal təsərrüfatı gəlib bu qarı təmizləməyib, yolları açmayıb. Baxın, bu şəkillər. Bu da ki, mən hələ bir hissəsində durmuşam, buranı çəkiləm. Baxın, burada görün nə qədər qar var. Qar ümumiyyətlə təmizlənməyib. Vapşi kommunal təsərrüfatı kombinatı heç qar yağandan sonra bu tərəflərə gəlməyiblər. Heç bir texnika burada işləməyib, nə də fəhlələr işləməyib, yollar pis gün gedir. Səhər-səhər bu günləri maşınlar işləyə bilmirdi küçədə. Yəni, hətta marşrut avtobusları buradan gedə bilmirdi. Bu bir hissəsində, yəni burada bunu axıra qədər geçsəm, görəcəksiniz nə qədər yoldur. Yolun o tayı bu tayı hamısında da. Bu da küçə piyadaların yolu. Görün nə vəziyyətdədir. Deməli, kommunal təsərrüfat kombinatı işləmir. Orada oturan şəxs yəqin ki, yerində deyil. Bir dənə də olsun texnika bu neçə gün ərzində bu küçələrə gəlmir. Çəkiliş apardı Cəlilabad Regional Təşkilatının sədri İrşad Ağayev.